İranın İsfahan şəhərində Zeyəndəur çayının qurmasına qarşı etirazlar davam edir. Azad İran Telegram kanalı xəbər verir ki, etiraz mitinglərində insanlar İsfahan dad elə, haqqını fəryad elə kimi şüarlar səsləndirirlər. Qeyd edək ki, bu gecə aksiya keçirən insanlara dövlət məmurları tərəfindən hücum olunub və qaldıqları çadırlar yandırılıb. Həmin görüntüləri sizə təqdim edirik. الان آتش زدن چادرها توسط نیروی یگان ویژه رو مشاهده میکنین که به دست نیروهای یگان ویژه به آتش کشیده شد. اینا عکس رهبرم خودشون پاره کرده. چادرها رو هم به آتش کشیدن، مردم رو دارن متفرق میکنن. اینا کار نیروی انتظامیه که چادرها رو آتش زدن و کار یگانهای ویژه. توسط نیروی انتظامی.